Hörmətli izləyicilər, hal-hazırda gördüyünüz bu ərazi Cəlilabad rayon Göytəpə şəhər Əşrəf Hüseynov küçəsidir. Yəni izah üçün bildirim ki, Əşrəf Hüseynov küçəsi deyəndə bu şəhid adını daşıyır bu küçə. Bu küçədə 4-ə yaxın şəhid var. Bir nəfər Azərbaycan müstəqilliyi uğrunda canına qurban vermiş, sağlamını itirmiş 20 yanvar 50 var. Və eyni zamanda həmin 20 yanvar 50 şəhid atasıdır. Gördüyünüz kimi görürsünüz də, aprel aylardır. Havaların yağışlı keçməsi burada əhalinin bu yol üzərindən hərəkətin tamamı lifriz edib. Qeyd edim ki, Ələt-Axıstaran magistral yolunun bu qovşağıdır, yəni Pirvoni kənd istiqamətinə çıxan yoldur. Buradan mərkəzə harcısa bir 300 metrə ərazi var ki, çıxasan Ələt-Axıstaran magistral yoluna. Qarşıda da Pirvoni asfalt yoldur, yəni kəndlərə bölünür. Ümumiyyətlə, bu küçə 200 metr məsafədir, bax, bərbad vəziyyətində. Dəfələrlə şəxsi büdcəmizin hesabına küçələri təmir eləmişik. Yəni, kimsə deyilməz ki, bələdiyyənin burada zəhməti var, qətiyyən, kəskin ola bilməz. Yəni, mənim harcısa 38 yaşım var. Allah rəhmət eləsin, o vaxt Göytəpənin bələdiyyə sədri vardı, Akif. Hə, həqiqətən onun zəhməti olmuşdu burada. Yəni, məndən heç kim inciməsin, mən tənqidi yanaşan bir insanam. Fərqi yoxdur, mənim ən əziz adamım bələdiyyə sədri olsa belə. Mən bunları çəkib verməliyəm ki, görsünlər ki, əhali hansı vəziyyətdədir, nə kimi işlər görülür küçələrdə. Gördüyünüz üçün, görürsünüz də, hansı vəziyyətdə insanlar hərəkət edir. Sözümün konkret qısası, artıq bir ildən çoxdur ki, bu yollara baxımsızlıqdır. Müraciət olunsa da heç bir nəticə verməyib. Yəni, bunu çəkirəm ki, adiyyəti qurumlar görsün. Görsün ki, həqiqətən Azərbaycanın ərazi bütövlüyü uğrunda canı vermiş, şəhid övladlarımızın adını daşıyan küçələrin taliyi, bax, bu vəziyyətləri. Heç olmasa utanıb bir xəcalət çəkmirlər ki, şəhidin adına olan küçənin hansı vəziyyətdə saxlayırlar. Hə, utanın xəcalət çəkini. O bir müqəddəs bir məqamdır ki, onlar getdilər, şəhid oldular. Heç olmasa bunlardan utanın. Ən azından onun adını qorumaqdan ötəri. Başqa şey demirik ki, asfalt gətirin, vurun. Ən azından çıngıllanmaq olar da. Bax, tutalım sabahlar bir dənə şəhid valideyni rəhmətə getdi. Dərhal yağışın qarın olmağına baxmayaraq tökülüşəcəklər ki, ay amandı, birdən təsadüfdən icra başdı, çaşar gələr şəhidin valideynin dəfnində iştirak edir. Onda da qarda, yağışda baxmayacaqlar, oradan, buradan, palçıqlı, nəsə tökəcəklər ki, icra başdı, rahat gəlib geçsin ki, burada heç problem olmasın. Yəni, bunlara deməsin ki, bu yollar nə cümlədir. Yəni, mən çəkirəm. Mən icra başçısı da görsün. Bələdiyyələr Şurası üzrə Əliyyə Nazirliyi də görsün. Görsün ki, bax, Göytəpə şəhər Əşrəf Hüseynov adına küçənin taliyi nə gündədir. Utanmaq lazımdır, xəcalət çəkmək lazımdır. Ən azından yığılan vergilərdən xalqın xeyrinə istifadə eləmək lazımdır. Sabah seçkilər gəlir, bələdiyyə seçkiləri. Hansı yüzlə xalq qabağına çıxıb deyəcəksiniz ki, Göytəpə xalqı, bizi seçin. Axı, gərək insan bir iş görə, bir daşın üçün daş qoya. Deyəcəksiniz ki, vallaha, Murad müəllim, bələdiyyənin fondunda nə var? Elə icra başçısı bizim tutur əlimizdən alır, torpaqlar saxlır, həmin torpağa icra başçısı şərik çıxır. Nə bilim, icra başçısı imkan vermir, yığdığımız büdcəni də icra başçısı əlimizdən alır.
belə-belə əndravadi fikirlər gəli sürəcək. Sonra gəlin baxa görəklə bələdiyələrin, kənd sovetlərin, məmurların komfortlu həyat şəraitinə baxaq. Başa düşürəm, icra başçısına verirsiniz. Verməsin sənin ağzınlar ki, təkrar sesləsən orada. Hörmətli izləyicilər, məndən hələlik bu qədər. Bu Göytəpənin Əşrəf Hüseynov küçəsi idi. Qalan küçələri çəkib təqdim edəcəm.